Salam, hörmətli qonaçlılarımız. Bünə məsliməsatlıq qəsəbəsində 569 nömrəli marşrut xəttinin üzərində üç otaqlı evimizə məhsul təqdim edirəm. Evimiz xatırladım ki, qoşa daşla inşa olunub. Evimiz burada hardasa 10 də nə yaxın evimiz bu satışda. Evlərimiz 44.500-dən satışa başlayaraq 46 mənə kimi evlərim satışda var. Onu da xatırladım sizə. Yəni bu 10 dənə evdir. Ondan hər hansını seçis, yəni seçimsizdir. Fasadı, tarsovka emusiyadır. Onu da xatırladım sizə. Silikon tarsovka emusiyadır. Burada qaz xətti də kimi çəkilib, elektrik xətti kombi sisteminə kimi çəkilib burada. Burada mərkəzi konsentratın da kimi burada mövcuddur. Padvalna giriş bax burdadır və pəncərənin qıraqları fenoplastdan üzdənmədir. Bax burada da üzdənməsi var. Bir də evimizin fasad görünüşünü göstədim. Bax belə bir fasad görünüşündədir. Bir maşın həyatına daxil olur, onu da xatırladım sizə. Evimiz e, hardasa yerdən 4 daş kürsü burdadır və podvaldan hesablansa kürsü e, minimum orada 8 daş kürsü olacaq. Onu da xatırladım sizə. Evimizin hündürlüyü 3 metrdən çoxdur, xatırladım sizə. Döşəməsi laminat döşəmədir. Evimiz burada sol tərəfdə qonaq otağıdır. Sanuzer, yataq otağı, yataq otağı və saxtətərzəli mətbəxdir. 1-ci nömrədə mətbəxlə məənə tanış edim. Bax, belə bir mətbəx mövcuddur burada. Burada mebelin altını gördüm, kaflı və taxta döşənə ilə burdadır ki, qazlı mətbəx mebeli yığılır burada. Qazı, kanal xətti, isisux xətti, soyuq su xətti, həm elektrik xətti çəkilib, hazır vəziyyətdə. Kombi sistemi çəkilib. Burdan da görürsünüz, gördüyünüz boş daşla inşa olunub. Mətbəxin və qonaq otağının pəncərəsi birbaşa evə evet, baxılır. Bax belə bir gözəl aboylar da vurulub evimizə. Evimiz möhkəm tikilidir, yəni fundamentlidir, 40x40-a e, fundamentdir, qoşa daşla inşa olunub. Burası yataq otaqlarından biridir, bax belə bir yataq otağıdır. Bu evimiz hal-hazırda 44.000 manata satışa çıxıb. Onda qaldıramsa, real alazlar üçün sözsüz ki, endirim olunacaq. Gözəl endirim olunacaq. 2 ev alana daha güldə endirmə olunacaq. Onu da xatırladım sizə. Burada da bu otağında da TV və elektrik xətti çəkilib. Gördüyünüz kimi pəncərənin qarşısı açıqdır. İşıqlanması, havalanması çox düzəldildi. Aboylar da bahala aboylar, yəni ucuz da aboylar çəkilməyib. Burası isə evimizin sanuzelidir. Sanuzel də kafe məsalı alınacaq im vurdu, hazır vəziyyətdədir. Və ikinci otağı da mən sancdım. Bax bu da otaqdan biridir. Burada da kombi sistemi çəkilib, elektrik xətti çəkilib və burada TV və elektrik xətti çəkilib ki, bura çıxana televizor yəni quraşdirasınız. Baxa biləsiniz yataq otağında. Və sonunda qonaq otağına mən sizi tanış edim. Bax, belə bir qonaq otağıdır. Qonaq otağının yuxarısında asma lampa fiqurları yığılıb, gözəl fiqurlar yığılıb. Burada sol tərəfdən görsədim sizə pəncərəsi birbaşa öz həyətinə baxır. Və xatırladım ki, evimiz 3 otaqlıdır və skvazion idi. Onda skvazion dəzəldirəmsə. Yəni evin qabağında da pəncərəsi var, arxa tərəfində də pəncərəsi var. Yəni arxa tərəf pəncərəsindən də açanda, qabaq pəncərəsindən evimiz daha da skvazlanır. Burada da kombi sistem çəkilib, AXT xətti çəkilib, TV və internet xətti burada elektir, hamısı çəkilib burada. İnşallah ev olmayan insanlara Allah Təala belə gözəl bir qismət etsin. Kanalımız abunə olma videobə mən unutmayın. Yeni satışa çıxan evlərlə birinci növbədə siz tanış ola bilərsiz. Ətraflı məlumat üçün zəng vura bilərsiniz.